Bakıda İsveçrənin Azərbaycandakı səfirliyinin təşkilatçılığı ilə bu ölkənin milli günü münasibəti ilə tədbir keçirilib. Mərasimdə İsveçrənin Azərbaycandakı səfirliyinin, eləcə də ölkəmizdə akreditdə olunan diplomatik korpusun təmsilçiləri iştirak edib. Tədbirdə çıxış edən İsveçrənin Azərbaycandakı səfiri Thomas Ştəli ölkələrimiz arasında uzun müddətli və uğurlu münasibətlərdən danışıb. O bildirib ki, 11-22 noyabr tarixləri arasında Bakıda təşkil olunacaq COP29 sessiyası digər məqsədlərlə yanaşı həm də İsveç ilə Azərbaycan arasında əməkdaşlığın daha da möhkəmlənməsinə xidmət edəcək. Səfirin sözlərinə görə İsveç ilə Azərbaycan arasında uzun illər əvvəl başlayan ikitərəfli əməkdaşlıq bu gün də uğurla davam etməkdədir. İsveç ilə Azərbaycan arasındakı münasibətlər mehriban dostluq və möhkəm təməllərə əsaslanır. İlk olaraq enerji sektorunda və digər sahələrdə fəaliyyət göstərən Azərbaycana xitab edən startap layihələrimiz var. Qarşıdan gələn BMT-nin iqlim dəyişmələri üzrə tərəflər konfransının 29-cu sessiyasının Bakıda keçirilməsi ilə bu əməkdaşlıq daha da möhkəmlənəcək. Azərbaycanın uzun müddətdir davam edən münaqişənin son qoyulmasına yönələn siyasət yürütməsindən çox şadam. Azərbaycanla 25 il əvvəl başlayan və bu gün də davam edən uğurlu ikitərəfli əməkdaşlıq proqramı var. Dəyişən ehtiyacları nəzərə alaraq bu əməkdaşlıq illər ərzində daha da inkişaf edib. Bizim Azərbaycanla iqtisadiyyatın diversifikasiyası sahəsində də əməkdaşlıq əlaqələrimiz var. Bu gün ölkələrimiz siyasi, iqtisadi və digər sahələrdə son dərəcə uğurla əməkdaşlıq edir. İnanıram ki, bu əməkdaşlıq daha da möhkəmlənəcək. Səfir ikitərəfli əməkdaşlığın əlaqələrinin inkişafı üçün bundan sonra da səylə çalışacağını bildirib. It's easy to make such a statement.